Bir yandan sazın sözün təsiri, bir tərəfdən də xəbər gəldi ki, bəli, qırat tapılıb. O idi ki, Koroğlu dedi, çoban oğlu, durmaq vaxtı deyil. Dəlilərdən bir neçəsini mən göndərirəm. Yol üstü Tovuzdan Aşıq Mahmudu, Aşıq Əlxanı və Balamançı Əlirzayevi götürüb dəlləri azad eləməyə getsinlər. Bu qədir musiqidən, gözəl havalardan sonra Aşıq Əlxan, indi meydan qalıb bizə. Cəmatımız da yormuşuq, indi eybi yoxdur. Elə qoy həməşə musiqidə yorulsunlar, həməşə şənlikdə yorulsunlar. Aşıq Mahmud, cəmaat burada taxıl suyu sulamayır, bostan əymir. Hamısı oturub qulaq asır, nə yorulur? Bəli, afşamızda da, eylənlarda da bilirsiniz ki, bugünkü axşam Koroğluya qayıdaq sözündəndir. Koroğlu yarımçıq iyi tadı öydü. Onun dəstanını yarımçıq qoymaq olmaz. O da bizdən asılıdır. Koroğlu hay çəkdi. 7770 dəli başında cəm idi. Gəndi qoş Koroğlu, nə deyirsən? Dedi, səhər tezdən Bağdat torpağında kim mənə salam versə ona böyüyən əmim var. Atların quyruğunu düydülər, deyir. Bağdat torpağına yaxınlaşanda gördü yolun kənarında bir qoca kişidir. Taxıl piçir, bəfa bağlayır. Bayatı deyib ağlayır. Bu qocanın dərdi nədir görəsən? Qoca niyə ağlayırsan? Dedi ay bala, insan qocalanda qüvvəti gözə verir. O zalim Koroğlu deyirlərdi, adı dünyanı götürübdü dedi. Amma onun üç nəfər cəsur iyidini bu günlər Aslan Paşadar ağacından asır. Onların halına yanıram, bayatı deyirəm ki, bu niyə namərd deyilədi Koroğlu axı, gəlib dəllərini azad eləmədi. Atdan düşdü ona kimi dəllər töküldü, baxdı gördü ya, bığlı-bığlı dünyanı götürdü atdı burada. Kişin taxılı piçin, taxılı piçdilər, dəz bağlayıb bağladılar, dedi, dilimə tuz düşdü mənim. Ben nə deyirdim ki, bunun xoşuna gəlmədi. Kişinin xotmasını vurun deyir, nə isə deyir. O kəndi qoş Koroğlu indi mənəm qoca. Gələrsən, görərsən birazdan sonra eşidərsən əhvalatı. Biz getdik. Dedi, iyiddikdə iyidsən, sücayətsin var. Amma siyasətdə deyən xamsan. Qoca, niyə? Dedi, belə gedəndən sonra dəlləri azad eləyə bilməyəsən, xəbər düşəcək, dedi. Sən, dedi, görən çilində sazın da var. Yanşaq kimi ged o meydana girginən. 3-1, 5-1 də dəllər dalıncaq gəlsin. Əlbəttə əzlərim, çoxdur dəstanımız. Uca-uca dağ başında yaz bir yana, qış bir yana, titrəşir ağzım içində, dil bir yana, diş bir yana, Koroğlu özünü yetirdi. Aslan Paşa Şadyana məclisdə idi. Bir yanşaq gəlibsə Aslan Paşa, onu da gətir Şadyana məclisimizdə oxusun. Ey olar, baxdı gördü ki, bu aşığın eyni eynə gedib, uzunu uzuna gedib, baş buluddan, ayaq yerdən nəm çəkir, heç bir aşıq görür. Yanşaq, hara yanşansan? Bizə Murad Bəyli deyərlər, təkətürmən nəsilik biz. Mən ömür boyu kənli belə kesilmişəm. Koroğlu tanıyarsan, dedi, bəli. Bu dəlləri tanıyarsan, dedi, yaxşı tanıyam. Dedi, görürsən, Koroğlu gələ bilmədi. İndi mənim qorxumdan gəlib dəllərini azad eləyə bilmədi. Bəs, nə tər olacaq? Amma, əzizlərim, əmr verilmişdi. Koroğlunun nəfəsi vurmuşdu dəmirçi oğlu Dəli Həsəni. Əmr verilmişdi, birinci Eyvaz onun oğlu, oğul əvəzinə götürübdü onu. Onu darağazına çəkin. Deyərlər ki, dəmirçi oğlu Dəli Həsən, bağrı yandı, amanın bir günüdür, eyvaza qıyma, bizə nə edirsən eylə, görə Koroğlu gözləməlisindən nə tərdəcək?
Hani mənim qoş köra oğlum, gələ girə bu meydana. Çəkəndə Misri qılıncı qəmzəsi qana boyana. Qırat buradan atla, müxənnət ölkən çapla. Köroğlu buradan tapla, hərəniz qaça bir yana. Dedi, ayə, köroğlu harada dedi, mənim dedi cəhvimdən köroğlu mənim üzümə gələ bilər. Qulaq as dedi. Keyfli adam kimi hərəkət edirsən. Beçərə neynəsin? Çox da ağır göydəl adam səhərdən burada hədənir. Dindir dəmir çoğunu dindir. Suçunu boynuna mindir. Biz iki dəlini öldür. Paşam qıyma Eyvaz xana. Əzizlərim, yanşağa dedi, yanşaq dedi, bəli. Biz dedik türkü yansa, qoy bunların bağrı qana dönsün. Bax, bu saat Köroğlu burada tapılsa. Nə deyərdi bana? Dedi, nə deyərdi? Sənin ayağına düşərdi, yalvarardı, xaiş deyərdi, özcə nə deyə bilərdi? Ey yanşaqsan, nə təri? Qulaq asılan, bax, belə yalvarardı. Paşam koy gelsin eyvaz. Sana bunu söylüm paşa. Sana bunu söylüm paşa. Paşam koy gelsin eyvaz. Sen eyvaz, sen eyvaz. Budur sana söylüm paşa. Aman aman. Paşam koy gelsin eyvaz, paşam koy gelsin eyvaz. Bak belə yalvarardı, canım paşa, gözüm paşa, paşam koy gelsin eyvazı. Sana kurban özüm paşa, paşam koy gelsin eyvazı. Göydən ildırım tökərəm, yurdunda bostan əkərəm. Torpağını çaya çəkərəm, paşam koy gelsin eyvazı. Nə tər qulaq as. Çeviri
Eşidər paşalar beyler. Aya şadlık haberini söyler, Koroğlu iltimas eyler, paşam koy gelsin eyvazı. Dəllər baktı gördü ki aya meydan dolubdu. Üzür istirəm o zamanları bığı yekona dedi, şeyini bığ doldu bura dedi. Aya, sədrəcəmlər yaman iş bilən olurlar. Dedi, Aslan Paşa dedi, bəli, bu meydança dedi, bığlı adamla doldu. Dedi, dünya xəbər tutub dedi. Koroğlunu dedi, dəllərini tutmuşam, dünya xəbər vermişəm dedi. Dəllər oradan buradan əlini boğazına çəkdi ki, ön yıxsın. Artıq heyva saralıb heyva kimi gedir. Nə durursan, bə sən bizə demişdin, əlimi mən bığıma atmamış heç kim qılıca əl eləməsin. Baxdı, gördü ki, yeridir. Gəl meydan Koroğlusundan. Çünki ay aşqalxan, axı Koroğlunun gərək bütün havaları oxunsun yedisi də. Gəl meydan Koroğlusundan denən ki, vaxtı çatıbdır. Bugün dava günüdür, müxənnət ölkəsi talanmaq gərək. Qoç yiğitlər narəsindən bəllidir, şərbət tək qanına yalanmaq gərək. Qoç yiğitlər narə çəkər davada, Misir qılıç yoğunaq qılsın havada. Bağarsaq cəmdəyə dolanmaq gərək. Baxdı gördü ki, yanda sədrəzəm qalmıyıb, hamısı qaçıb dağılıbdır. Bənətəri, gəl belə deyilən sözün təxəllüsünün. Düşman qanlı, narəsindən hər meydanda tanlı. Aya, qırın vəzirini tutsun qanlı, leş leşin üstünə qalanmaq gərək. Dedi, bəs də aşıqlığın dedi. Dedi, artıq əlimi bığıma atıram. Əlini bığına atdığınla da sazla, cəngi Koroğlu ilə artıq işarə verir. Boysan, mən bu doyu oxuydum, qutarıydım, onunla çalıydım. Nə hala qalırsan? Dualıq hələ iş yoxdur. Koroğlu meydandır bura.
Haydi dəlilərim, haydi yerin meydan üstünə. Havadakı şahın kimi tökülün alqalın üstünə. Qoyun bədöylər kişinəsin, misir qılıçlar işləsin. Kimin tənaf qılıçlasın. Çünki o qədir ki, mumlanmış tənaflarla qollarının qarşısını kəsibdir Dəmirçol dələsənin. Kimi tənaf qılıçlasın, kimi Eyvaz xan üstünə. Bənə təri, qulaq asıram deyim. Soldan çıxdı. Aslan Paşa dedi, işiniz yoxdur, gəldi sər çəkin boğazından yapışdı düz xəzinənin qabağına. Qocaya demiş ki, həyvəni gətir, sənin o gözündən mənim dəllərim üçün tökülən hər bir damlası bir ləldir qiyməti. Baxdı gördü, qoca həyvəsini gətirib gəlib əmrdə əndirdi, qıfıllar düşdü o yana. Dedi, icazə al Aslan Paşadan. Dedi, Aslan Paşa, buradan biraz ənam aparacağım. Gör, dillənmir, dedi, kör oğul dillənmir, deyir, bəyəm səndən küsürüdür. Yerə tulladı. Dedi, bu çoxdan canını tapşırıbdı. Nə təri? Bəli, əzlərim. Köroğlu dəllərini azad eləməkdə olsun. Yaqın mənim Alxan balamın kağızında bir kəlmə bir söz var. Göz açıb həyatda nələr görmüşəm. Hər zamanın sazı bir hava çalar. Dörd fəsil var, üçü xoşdur insana. Biri ürəklərə üşütmə salar. Dünyanın işini nə bilmək olar. Gənclik çiçək açan güllü bahardır. Qocalıq sirvədə boylanan qardır, həyatın acısı şirini vardır, kimi keyfdə, kimi qəmdə damalar, dünyanın işini nə bilmək olar. El içində sayılmayan bir adam, adı dildə yayılmayan bir adam, iş başına qoyulmayan bir adam, dindirəndə yeri göy yırğalar, dünyanın işini nə bilmək olar. Əkbər dərs alıbdır ustad yanında, təmiz vicdan gərək insan qanında, bu çarxı gərdişin nərdivanında biri enər, biri qalxar ucalar, dünyanın işini nə bilmək. Bəli, Köroğlu dəllərini kəndli belə aparıb Aşıq Sünnünü çağırdılar. Burada müxəmməs oxumalı idi Aşıq Sünnünü.
Bəli, əziz tamaşaçılar, vaxt gəldi, vədə yetişdi. İndi də sizlərə minnətdarlıq hissi ilə ayrılırıq. Sağ olun, gələn görüşlərə dək.